Baş sponsor APRO Hospital Diagnostika və Müalicə Mərkəzi. Sponsor Mandarin Baku. Saat 15:50, yaxşı ki varsan proqramı yenidən efirdədir. Xoş gördük sizləri. Bu dəfəki çəkəcəyimiz qəhrəmanımız adrenalini sevən Xəyalə Bayramlıdır. Gənc yaşda olmasına baxmayaraq kamança ustadı deyərəm. Anar Yusup bizim proqramda qonaq olacaq. Elə isə vaxt itirmədən biz gedirik ünvanımıza. Siz isə ekrana yaxın əyləşin, maraqlı insanlarla maraqlı proqram olacaq. Bizim qəhrəmanımızı Xəyalə Bayramlını salamlayıram və sözsüz ki, Anar Yusup mənim çox yaxın dostum. Bilmirəm, indi əslində çox danışacaq ondan. Xəyalə xanım, necəsiz? Yaxşıyam, çox sağ olun, siz yaxşı olun, təşəkkürlər. Çox gözəl görsənirsiniz, ətrafınıza həqiqətən bir işıq saçırsınız. Sizin kimi qəhrəmanlarımıza bizim çox ehtiyacımız var ki, çünki ekran qarşısında əyləşib bizi izləyən məhdudiyyətli dostlarımız var ki, yəni siz onlara bir güc verməlisiniz, siz onlara bir motivasiya verməlisiniz. Xəyalə xanım nə işlə məşğuldur və harada çalışır? Mən Asan Xidmətin əməkdaşıyam, Çağrı Mərkəzində mütəxəssis olaraq çalışıram. 3 ilə yaxında artıq ki. Anar, xoş gördük səni. Necə sənirəm? Yaxşı, çox sağ ol, əzim, minnətdaram. Əslində, çox xoş oldu bugün sənlə birlikdə, bir verilişdə olmaq. Və gəldim, Xəyalə xanımı da gördüm, şad oldum tanımağıma. Sən necəsən, necə gedir işlər? Yaxşıyam, hər şey qaydasındadır. Həqiqətən, səni gördüm, xoş oldu. Çünki Anar mənim çox yaxın dostumdur, Yaşar mənim çox yaxın dostumdur. Amma nədənsə bilmirəm, Anar, səni Yaşardan biraz çox istəyirəm. Həqiqətən çox istəyirəm, ha. Xəyalə xanım, adrenalin sevirsiniz. Bunların içində nələr daxildir? İlk öncə paraşütdən tullanmaq, sürətli maşın sürmək. Heç bir məsləhət görmürük, ha, avtomobil sürətli idarə eləmək. Yəni, çox sevirəm. Əsasən maşın sürməyi çox sevirəm, sürətli. Təhlükə olduğuna görə biraz azaltmışam, amma özüm nasıl deyil, yenə də elə istifadə edirəm. Sürətli dedi 60-70 deyəm, çox deyil, bayaqlar söhbət eləmişik. Paraşütdən haradan tullanmışsınız? Paraşütdən 5 parmaq dağından tullanmışam. O da adrenalindir. Düzdür, biraz azdır məsafəsi, daha hündür istəyirəm. Bizdə o yoxdur, təsvər olsun ki, amma yenə adrenalinə axtarıram. Rayonlarda var, bir iki dağda. Sənə Balakəndə də var. Balakəndə də var və bəzi dağlar var ki, ora tur etmək istəyirəm. Sırf 50 arabası ilə ilk dəfə.
gəldi. Məclisimiz tamam düzəldi. Düzəldi! Yuxarı başa tez keçin, oturun yeyin için. Yuxarı başa tez keçin, oturun yeyin için. Tez düzün qədəhləri, tez düzün. Çay süzün ay qədəhlərə, çay süzün. Tez düzün qədəhləri, tez düzün. Çay süzün ay qədəhlərə, çay süzün. Qədəhləri tez düzün, çay süzün ay qədəhlərə, çay süzün. Tez düzün qədəhləri tez düzün, çay süzün ay qədəhlərə, çay süzün. Rəngdir özü dəm verir, gör necə tanış təm verir. Təm verir. Rəngdir özü dəm verir, gör necə tanış təm verir. Təm verir. Tanış gəlir lap rəngi də, qədəhləri nahəngi də. Tanış gəlir lap rəngi də, qədəhləri nahəngi də. Tez düzün qədəhləri, tez düzün. Çay süzün ay qədəhləri, çay süzün. Tez düzün qədəhləri, tez düzün. Çay süzün ay qədəhlərə, çay süzün. Bizim proqramımız sırf onun üçündür. O insanları maarifləndirmək üçündür ki, bax, tutaq ki, gəldi sizi əl arabasında gördü. Sən bu işi necə eləyəcəksən? İnanın ki, mən bayaq elə biz bura gələndə, o bir məkanla bura gələndə, mən artıq Xəyalə xanımın arxasınıza düşürdüm, çata bilmirdim. Yəni, necə eləyəcəksən, nədir? Bax, elə bizi proqram maarifləndirməyə buradan başlayırıq. İnsanlar var ki, övladların İctimaiyyət içərisinə çıxartmırlar. Yanlışdır. Bəs sizin fikriniz necədir bu mövzuda? Sizin sözünüzə qüvvə təbii ki, yanlışdır. Mənim valideynlərim çox məni relaks böyüdüb də, yəni təhsil verib, oxudub, işə. Demək olar ki, çox şeyimi özüm eləmişəm, amma dəstək ailəmdən gəlib. Yəni, ailəmin dəstəyi olmasaydı, mən hal-hazırda burada olmazdım. Oxumağımdadır, işləməyimdədir. Sadəcə güc verirlər. Onların bacaracaqsan sözü böyük bir şeydir biz fiziki məhdudiyyətli şəxslər üçün. Ətraf, yəni mən artıq 3 ildir ki, arabadan istifadə edirəm. İşimlə əlaqəli paralimpiyada işləyirdim. 7 ildən çoxdur ki, boç idman növü ilə məşğul oluram. Ondan sonra arabadan istifadə elədim. Gördüm, mənə bu rahatdır. Bu idman növünün açıqlamasını verək. Bəzi dostlarımız var ki, heç onun açıqlamasını bilmirlər necədir. Yəni onu məlumatı versən daha yaxşı olar. Boç idman növü artıq 7 ildən çoxdur ki, Azərbaycanda paralimpiyada fəaliyyət göstərir. Bəli, qruplardan ibarətdir. 2, 4, 6 toplardan. Bir növ bowlingə oxşuyur, amma yerdə əlil arabasında olan vətəndaşlar üçün belə deyim. Xarici ölkələrə dostlarım var ki, çıxıb hal-hazırda da getmək üzrədirlər. Top, balaca toplardır. Sırf bocaya öz toplarıdır. Xaricdən gəlir o toplar. Onların üstündə çalışırıq. Bəs o topu vurmaq? Aha, bir cek olur, ağ top olur, iki dənə göy top olur, iki dənə də qırmızı top olur, rəqiblər olur. Məsəl üçün, sizlə mən arabadan istifadə edirik və o birinci kim, məsəl üçün, mən atıramsa ceki, ağ topun üstünə o topu, sən öz topuvu yaxınlaşdırmalısan. Kimin topu yaxındırsa ona, məsəl üçün, göy top 5 dənəsi yaxındır ona, siz qalib gəlirsiniz. Maraqlı. Bir gün gəlib sizinlə oynayayım mən doğru. Niyə də olmasın ki? Çox yaxşı oxuyasan sən də. Oxuyaq da. Etdi. Yaram sarabası, sevdem
Xırda biraz bəmdən oldu mənim üçün, amma eyb yoxdur. Yaxşı. Hə, bir də təzdən oxuya. Olur. Anar, əllərin, qolların var olsun. Səs və qüvvət versin, coşqun. Təşəkkürlər. Anar, mən səni izləyirəm sosial şəbəkədən. Və görürəm ki, bilməm, insan məni izləyirsən, izləmirsən, sən ulduz adamsan, izləməyə bilərsən. Görürəm. Anar, səndə mən bizim oxunan mahnılarımız ki var, yəni hətta yeni çıxan mahnıları, götürsən özünə məxsus onu, belə deyim də, kamançada ifa edirsən və mənim çox xoşuma gəlir. Biri var, sən onun həqiqətən öhdəsindən gələsən, həqiqətən onu gözəl şəraitdə təqdim edəsən, bir də var ki, nə isə yamsılayasan. Tam səmimi deyim, inan ki, sən mənim dostumsan, əzizimsən, qardaşımsan deyə o ad altında danışmıram. Mən tutaq ki, Anardan nə isə gələndə, hətta Aygün Kəzimovan mahnısında eləmsən. Yəni, var, çoxdur. Mən gələndə həqiqətən telefonu qoyuram bir kənara. Çünki sosial şəbəkədə necə, telefonu avtomatik belə deyim, sosial şəbəkədə keçid-keçid verə-verə gedirsən də maraqlı nəyəsə olanda qulaq asır. Mən onu qoyuram bir kənara və otururam, həqiqətən ona qulaq asıram. Bu ideya hardan gəldi sənə ki, yəni sırf sən onu götürüb, belə deyim də, özümə məxsus kamançada ifa edəsən? Coşqun, əslində bu düşünülməmişdi. Yəni, ilk dəfə Aygün xanım parol mahnısını ifa elədim. O da necə xoşuma gəlirdi mahnı, hər yerdə, hara gedirik mahnı eşidilirdi. Özüm üçün zümzüm elədim, dedim, bəlkə kamançada bunu çalım. Ümumiyyətlə, yəni, belə mahnılar heç kimin ağlına gəlmirdi. Yəni ki, kamançada, tarda nəsə ifa eləsin. Bir gün getdim elə studiyaya dostumun yanına, çaldım, paylaşdım. Axşam gəldim, evdə oturdum, telefonu qoydum, çəkdim, paylaşdım. Sən özümə məxsus bir yerin var, bir dənə stulun var, oturursan onda. Görsən, mən səni izləyirəm, ha? Allah sənə var eləsin, hə, coşqun. Deməli, paylaşdım, TikTokda birinci paylaşdım. İnan Allaha, yəni, heç xəbərim yox idi. Paylaşdım, qoydum kənara, getdim işlərimlə məşğul oldum. Bir 20 dəqiqə, yarım saatdan sonra telefonu götürdüm ki, ağıllı başdı, yəni, bəyənmələr gəlir, rəylər yazılır və düşdü trend oldu TikTokda. Səhər gün Instagramda paylaşdım. Yenə orada da eynən trend oldu və Aygün xanım da sağ olsun, salamlayıram Aygün xanımı baxırsa. Öz fikrini bildirdi, hətta paylaşdı öz Instagram səhifəsində. Düşüncəmi həbs eləyər, tərdəmiz hissləri əks eləyər, bu mahnıya rəqs eləyər, sözləri ondan bəhs eləyər. Sonra başladım, dedim, rəylərdə də yazılırlar insanlar ki, bu davamlı olsun. Yəni, mən düşünmürdüm, yəni, burası da çəkdim, paylaşdım, yəni də özüm üçün. Və bu rəyləri, fikirləri oxuduqca gördüm ki, həqiqətən tələbat var, istəyirlər. Düşündüm ki, hər həftənin özü də bazar günləri mənim günlərimdir. Yəni, hər həftənin bazar günü hansısa bir xit populyar olmuş mahnılardan götürürəm, ifəli paylaşıram. İnanın Allaha, yəni indiyənə qədər neçə aydır paylaşıram, hamısı trend olur. TikTokda nə paylaşmışam demək olar, trend olur. Rəyə xanımdan olub, Emin Ağalarovun bir mahnısı ondan ifa eləmişəm. O da yəni sevildi. Sonra Alma xanım, Miro, Aygün xanım ondan son da dəfə ifa elədiyim SOS mahnısı. O da yəni çox sevildi, bəyənildi. Bilmirəm, yəni yəqin ki, biraz fərqlidir kamançada, biraz da milli melizmlərdən istifadə edirəm ifa eləyəndə. Ona görə cəmat insanlar tərəfindən qəbul olunur. Təbii ki, bu artıq möhrünü vurulmuş mahnılardır. Yəni, Aygün xanım bunu zatən bunu xit eləyib. Röyə xanım bunu zülmətəm ifa elədim Röyə xanımdan. Röyə xanım da sağ olsun, həqiqətən. O da öz fikrini bildirdi, o da rəyini. Hətta bu yaxınlarda bir məclisdə görüşdük. Səmimi münasibət göstərdi, sağ olsun. Yəni, dediyim odur ki, istəmədən alındı. Yəni, düşünmədən. İstəmədən, yox, düşünmədən alındı. Sən nəyə vurgulamaq istəyirəm? Deməli ki, bizim dinləyicilər zövqlü mahnılara, həqiqətən, bax, kamançada olsun və yaxud da başqa alətlərdə olsun, qulaq asırlar, rəylər yazırlar. Tamaşaçıya nəyi təqdim edəcəksənsə, onu sevəcəkdir. İndi düzdür, düşüncələr fərqlidir. Elə mahnılar var ki, həqiqətən, girişi-çıxışı bəllidir.
hansı notdadır o bilinmir. Bu da var. Amma zövqlü mahnılar hər zaman seçilir. İfa eləsən də seçiləcəkdir, kamançada da, başqa tarda da fərq yoxdur, hansı alətdə olursa olsun. Amma səndə bu çox uğurlu alınır. Ailədə neçə uşaqsınız? Üç. Neçə bacı, neçə qardaş? İki bacı, bir qardaş. Böyük kimdir ailədə? Bacım, ən balacası mən. Ən balacası sən. Bəs bu səndə olan hal-hazırdakı bu problem doğuşdan mı var, yoxsa sonradan mı olur? Doğuşdan deməzdim. 3-4-5 yaşımdan sonra valideynlərim görüb ki, ayaqlarımda inkişaf azalır, əlimdə və ayağımda. Yaş getdikcə biraz artıb əliliyim. Müalicələr çox olmuşam. Əslində, mənim xəstəliyim bu olmamalıdır, ağır versiyası olmalıdır. Sadəcə, o qədər müalicə almışam ki, məni ayaqda saxlayıb. Yəni, amma mənə 4 yaşından sonra başlayıb. Ta ki, yaşlanınca müalicələrimi dayandırsam, ağırlaşa bilərəm. Yaşlanırsan, nə olur? Var. Bəs sizdən başqa bacı qardaşda belə bir problem var, yoxsa? Bacım da mənim kimidir. Qardaşım sağlamdır, bacım ama mənim kimidir. Amma gəzir, arabadan istifadə eləmir. Ana-ata qohumluğu var? Ana-ata qohumdur. Amma ona inanmıram mən, yəni düzgün fikir. Necə qohumdur? Dayqızı bir boğludurlar. Yox, mən, misal üçün, mütəxəssislərin əslində dediklərinə mən istinadən bu sualı verdim. Yəni, mən də bilmirəm, yəni, mən də bir söz deyə bilmərəm. Amma sadəcə, ən çox elə görsən ki, qohumluq əlaqələrində... Mən razılaşmıram ona, düzdür, tibdə elə deyilir. Amma mən araşdırmışam öz əliliyimi. Yəni, ilk dəfə Braziliyada olub bu xəstəlik. Adı Şarko Mariyadır, həkim professorların adıdır. O xəstəliyə ad tapılmıyor. Ha, bunu tapan öz adını qoyub. Öz adlarını qoyublar. Maria və Tatu. Siz, əslində biz bir də bir qrup var, dəfələrcə demişəm. Ora sizin öz haqqında məlumat atanda orada gördüm o adı, dedim, bu necə o xəstəliyə adıdır? Elə yaxşı ki, onu açıqlaması mı? Şarko, Mari, Tatu. İki bəydir, bir qadındır. Onlar da dünyasını dəyişəndən sonra professorlar olub. Ondan sonra bunun müalicəsi olmuyor. İndi də hələ ki, yəni, müalicəsi yoxdur. Sadəcə fizioterapiyalar, idman, tok, belə. Yəni, sırf zəifləməmək üçün. Amma bu xəstəlik sırf uşaqlıqdan gəlmir. 70 yaşda da çıxa bilir, 5 yaşda da çıxa bilir, anıda, anidən olur hamısı. Amma məndə uşaqlıqdan da, Azərbaycanda mənim əliliyimdən azdır. 4-5 nəfərdədir. Baş sponsor APRO Hospital Diagnostika və Müalicə Mərkəzi. Sponsor Mandarin Baku. Baş sponsor APRO Hospital Diagnostika və Müalicə Mərkəzi. Sponsor Mandarin Baku. Uşaqlıq boynu xərçəngin skriningi dedikdə biz ilk növbədə PAP test və HPV genotip kimi analizləri nəzərdə tuturuq. PAP test onkositoloji bir müayinə üsulu olub, uşaqlıq boyunun seliklik işarısında gedən dəyişiklikləri ən erkən mərhələdə və hüceyrə səviyyəsində aşkarlamağa kömək edir. Belə ki, uşaqlıq boyunu xərçəngi olan insanların demək olar ki, hamısında HPV virusu, yəni insan papiloma virusu aşkarlanmışdır. 3 ildə bir dəfə PAP test və 5 ildə bir dəfə HPV genotip verməklə uşaqlıq boynu xərçənginin skriningini edə bilərlər. Və əgər bu hər iki analizin nəticələrində hər şey normaldırsa, biz ən azı 5 il müddətinə özümüzü xərçəngdən sığortalamış oluruq. Əziz xanımlarımız, gəlin APRO Hospitalda
birlikdə uşaqlıq boynu xərçənginin skriningini edək və uşaqlıq boynu xərçənginə birlikdə qalib gələk. Proqramımızın baş sponsoru Apro Hospitaldır. Peşəkar həkim kollektivi və müasir tibbi avadanlarla təchiz olmuş Apro Hospital sizlərin xidmətindədir. Dostlarınızdan, yaxınlarınızdan, əzizlərinizdən harada istirahət eləyəcəyinizi bilirsiniz? Mən bilirəm. Mandarin Bakuda. Bax, işə və yaxud da şəhərə, başqa yerə rahat şəkildə özün gəlib gəlirsən? Rahat şəkildə taksilərdən istifadə edirəm. Sifariş verirəm, gəlir. İşə şofer tutmuşam, şoferlə gəlib gəlirəm ki, rahat olsun. Amma belə şəhərə, rayonlara, demək olar, gündəlik cəmiyyət içindəyəm. Yəni, qapanmıram özümə. Hər işimin arxasınca da özüm gedirəm. İstəmirəm yanımda. Çox adam deyir ki, gəz, yanında kimsə gəlsin. Deyirəm, yox, mənim ehtiyacım yoxdur ona. Arabadan istifadə edirəm, amma rahat gedib gəlirəm. Bəs qolların yorulmur? Heç. Bu yaxınlarda bir dostum mənə deyir ki, mən icazə verim, mən səni sürüm arabanı. Deyirəm, yox, deyir, xoşun gəlmir. Deyirəm, xoşu gəlmək deyil. Siz necə maşını sürürsünüz, istiqaməti özünüz bilirsiniz? Bu arabada mənim ayaqlarımdır. İstiqaməti mən özüm tuturam. Hətta bayaqları mən belə dedim ki, arabanı sürüm, sən dedin, yox. Mən özüm narahat oluram. Hər an, yıxılmaq təhlükəsi yoxdur. Qorxmuram yıxılmaqdan, amma yıxılıb duracam. Amma onu sürmə templər var ki, ancaq özüm rahat edirəm. Rahatsız. Hətta biz atıcılıqda bir nəfər vardı, adı yadımdan çıxdı, özür istəyirəm. Deməli, biz 20 yanvarda onu çəkdik, sonra gəldik Gənclik metrosuna, elə mən üzə o istiqamətə gəlirdim. Dedi, mənə burada indir, mən buradan gedəcəm. Qardaşları geçsən, aparım üçün, dedi, yox, özüm gedəcəm. Necə, dedi, mən Sumqayıtda yaşayıram. Bakıya gəlirəm, gedirəm, mən Şirvana gedib gəlirəm, rahat şəkildə. Avtobusdan rahat, biləm, sağ olsun dövlətimi, şərait yaradıb. Hətta indiki avtobuslar elə ki, rahat şəkildə çıxırsan, inirsən, düşürsən. Amma adam mola, hara istəyirsən, qalxır, düşür. Yəni, həqiqətən, Loro deniləndə isəm, çox özümə ləzzət elədi. Və həmçində sizdə bunu görürəm mən. Əslində, pləkanlar olmasa, bizə problem deyil. Dövlətimiz sağ olsun, hər bir şəraiti qurub şəhərdə yenə də davam edir. Elə yerlər var ki, özüm müraciət eləmişəm və onlara yox deməyiblər. Hər bir, demək olar ki, şəraiti qururlar yollarda. İndi dərə təpə olur belə yollar, onu da əziyyət çəkəcək. Bizə maraqlı gəlir, bizə xoşdur. Amma məsələn, qıraqdan baxan deyir, ay, yazıqdır, əlili olan şəxsdir, buna niyə kömək deyə yoxdur. Amma başa düşmür ki, biz onu özümüz istəyirik. Anar, bəs özü və məxsus nə musiqilərin var, nə mahnılarım var? Misal üçün, bax, səndə nə xoşuma gəlir? Kliplər çəkirsən və çox maraqlı yerlər seçirsən və gedib orada kliplər çəkirsən. Çünki mən özüm izləmişəm səni ona görə. Ya, mən sən çox istəməyə baxmı, sənin də hətta pərəstişkərinə, fanatı. Mən sən fanatıram, anar. Ona görə, bir sən necə? Kamancan o dərəcədə gözəl. Misal üçün, Allah rəhmət eləsin, Habil müəllim. Görsən necə, özünün məxsus ifası vardı. Hal-hazırda, yəni, Anar mənə elə gəlir ki, bir neçə ildən sonra artıq mənim üçün bir ustaddır. Amma bir neçə ildən sonra xalq tərəfindən də o ustaddığı, biri var, 50% insan qəbul edir, səni tanıyır. Bir də var, 100% tanıyan sonra hər kəs onu qəbul edir, sən ustaddıq dərəcəsində gedib çatırsan. Zaman lazımdır, yaş lazımdır hər halda o ustad adına. Əstəqvallah, mən özümə heç vaxt onu deyə bilmərəm, amma hər halda inşallah ki, həvəslə, sevərək mən bu işi görürəm. Nə vaxtsa 5 ildən, 10 ildən sonra inşallah ki, biz də o ada layiq görülərik. Həm dövlətimiz tərəfdən, həm xalqımız tərəfdən. Allah qismət eləsin inşallah. Kliplərə gələn, həm musiqilərə gələndə mən özüm musiqilər yazıram. Özümün 3-4 ifa elədiyim musiqilərin öz bəstəsi mənə aiddir. Hətta 2 dənə seriala musiqi yazmışam. Aksana xanım, Rəsulovan prodakşını, Oxy Medianın tərəfindən çəkilmiş 2 filmin Yalan Həqiqət və Son Nəfəs adlı serialları musiqisi mənə aiddir.
Yəni var bəstəkarlığım. Bəstəkar deməyim. Yəni içimdən gələn musiqiləri yazıram, sevirəm, xoşuma gəlir. Yəni klipləri kim çəkirsən? Klipləri o da demə özüm çəkirəm ştat. Klipləri fərqlidir. Yəni fərqli dostlarımızdır hamısı, sağ olsunlar. Amma ideya müəllifi çalışıram öz ideyalarıma uyğun olur. Açığı deyim, o kliplərdə də məkanı da özüm seçirəm. Amma çəkiliş çalışıram peşəkar insanlar kollektiv olsun, həm montaj, həm operator olaraq. Amma rejissorluğunu deyək də, rejissorluğu özüm istəyirəm. Düz sadə olur, instrumentalda elə böyük klip, yəni sujet xətti nə ehtiyac olmur. Amma məkan olaraq, stilistik olaraq özüm istəyirəm ki, özüm fikirlərimi bildirirəm və sağ olsunlar, dostlarımız da onu həyata keçirdir. Necədir indi kamançıya bizim gənclərimizin belə deyim də həvəsi? Son illər coşqun çox maşallah yaxşıdır. Tələbat var, istəyirlər, öyrənmək istəyirlər. Hətta mənə sosial şəbəkələrdə yazırlar ki, dərs deyirsinizmi falan. Adam başqa işlə məşğul olur, yaşı var. Amma həvəsi yaranır, baxır, istəyir ki, öyrənsin. Baxıram ki, həvəs artıb. O da nədən irəli gəlir? Son illərdə kamança ifaçıları daha çox solo ifaçılar artır, işləyirlər, çalışırlar. Yəni Azərbaycanda da, Azərbaycan kənarında da məsəl üçün Yahudi qardaşımız var. Mark Eliyahu. O çox sevdirdi kamançanı insanlara. İmamyar Həsənov var, Amerikada yaşayır. O da solo ifaları ilə sənətkarımızdır. Salamlayırıq. Yəni həqiqətən böyük sənətkardır İmamyar müəllim. Yəni bu ifaçılardan sonra və Azərbaycanda biz məsəl üçün solo ifalara başlayandan sonra insanlarda həvəs artıb. Öyrənmək istəyirlər, cəmaata maraqlı gəlir. Ona görə inanıram ki, kamançanın gələcəyi daha yaxşı, daha parlaq, daha möhtəşəm olacaq. Parlaqdır, möhtəşəmdir. Bizim proqramımız da möhtəşəmdir. Birazdan təkrar qaldığımız yerdən davam edəcəyik o möhtəşəm qonaqlarla.
Anar, çaşıb sənə deyəcəkdim, Yaşar çox sağ ol, amma elə Yaşar da sağ olsun, Anar da sağ olsun. Əlin qolun var olsun, çox möhtəşəm idi. Kim eləyib aranjmanı? Bunun aranjmanını Elnur dostumuz eləyib, çox istedadlı həm DJ-dir, həm aranjmançıdır. Salamlayırıq Elnuru. Hə, Elnur artıq mənə üçüncü mahnını vermişəm, üçüncü hazır olacaq. Yəni iki mahnı mənim üçün aranjmanı eləyib. Sağ olasın. Çox sağ ol, Anar, var olasan. İnan proqram necə başladı, necə bitdi, bilmədim. Hamısı səmimiyyətdən irəli gəlir. Adamın öz dostu, öz yaxını, sözsüz ki, belə də qəhrəmanı olandan sonra proqram necə başlayacaq, necə bitəcəksə, heç biz də bilməyəcəyik. Anar, var olasan, yaxşı ki, varsan, proqramımızın adı ilə yaxşı ki, varsandır. Çox gözəl bir cümlədir, sözdür. Yaxşı ki, varsan. Çox dəyərli bir insansan, çox dəyərli bir ailənin övladısan və iki qardaşın ikisi də xalq tərəfindən bu cür sevilmək həqiqətən mən də sevindir. Çünki xarakterli insan başqadır, keyfiyyətli insan başqadır və bu cür dostları qazanmaq hər kəsə nəsib olmur, amma mənə nəsib olub. Bəlkə də ekran qarşısında əyləşən bizi tamaşaçılarımız deyəcək ki, Coşqun çox təriflədi, yox, inanın ki, bu adamları çox istəyirəm, mənim özüm asılı deyil. Var olasan, gəldim proqramımıza da. Minnətdaram, Allah sənə var eləsin. İnan Allaha, yəni dediklərin hamısı qarşılıqlıdır. Sən də bilsən ki, biz səni necə çox istəyirik. Allah sənə var eləsin, dostluqdan əsik eləməsin. Və bugün bu proqramda olmağımdan da ayrı bir, türklər demiş, mutluluq duydum. Xəyali xanımla bir yerdə olmaqdan, sənlə qardaşım bir yerdə olmaqdan. Uğurlarımız bol olsun, həmişə belə gözəl verilişlər yaradasız, çəkəsiz. Xalqımıza göstərəsiz, yəni həqiqətən çox maraqlı verilişdir. Var ol, sənə də uğurlar arzulayıram. Peşəkar bir insansan, hər zaman belə qal, bilirəm ki, sənin elə tələbələrində ən azı sənin qədər peşəkar olacaq. İnşallah. Gözəl insan, dəyərli insan, çox istədim mən səni. Çox mehriban bir insansan, çox yaxşı bir insansan və ətrafına faydalı bir insansın. Bugün əslində çox faydalar var ki, çox önəmli mesajlar var ki, biz onları ötürdük, ünvanlar var ki, o ünvanlara. Bu proqram vasitəsilə o insanlara çatdırmağa çalışırıq ki, övladlarınızı, bacınızı, qardaşınızı evdə saxlamayın, ictimai çərçivəsinə çıxardın və sən də ötürəcəyin mesajlar var idi ki, bunu elə burada duruşu ilə sübut elədin. Sən də yaxşı ki, varsan, proqramımıza gəldin, xoş gəldin, artıq xoş gedirsən, amma sözsüz ki, zaman gələcək, bir daha sizi çəkəcək, nevdə olmasın. Təşəkkürlər, çox sağ olun, siz də yaxşı ki, varsınız qonağımızdan bir yerdə. Minnətdaram dəvətinizə görə və bu verilişi izləyirəm, çox sevirəm, çünki fiziki məhdudiyyətli olan şəxslərə dəyər verirsiniz. Əvvəl 5 adam bilirdisə, indi 100 adam bilir ki, fiziki məhdudiyyətli olan şəxs cəmiyyətə çıxa bilər. Dövlətimiz də hər bir şəraiti qurub, sağ olsun, oxumaqdır, işləməkdir. Çox şeylər var, yəni. Məncə evdə oturmasınlar. Mənim kimi dostlarımdan motivasiya alsınlar, evdə oturum qapanmaqdan psixoloji problemlər yaranır. Cəmiyyətə çıxsın, biri baxacaq, deyin ki, gözəlliyimə baxırlar, qəşəngəm deyənə mənə baxırlar. Düşünməsinlər ki, fiziki məhdudiyyət şəxsəm, mənə yazıq gözündə baxırlar. İnsan özü-özünə motivasiya verə bilər məncə, başqasından nəsə gözləməsin, ailəsindən, bacısından, qardaşından. Birinci özün gəlişdirsin, ondan sonra dostlardan, mənim kimi dostlardan motivasiya ala bilər. Gələn həftə eyni saatda görüşmək ümidi ilə özünüzə yaxşı baxın və deyirik, elə yaxşı ki, varsınız. Baş sponsor APRO Hospital Diagnostika və Müalicə Mərkəzi. Sponsor Mandarin Baku.